Bir var insan günah eləyir, peşman olur. Bir də var insan elə zehnində bir ömür günahla yaşayır. Quranda ayə var, Allah Taala buyurur ki: "A'lemu ma taktumun və ma tubdun." Allahımız buyurur Qurani Kərimdə ki, nəyi gizlədirsiniz, mən bilirəm. A'lemu və ma tubdun və ma taktumun. Amma qəlbinizdə olan gizlinləri də bilirəm. Bir başqa da ayədə Allahımız buyurur ki, "Əm hasibəl-ləzinə." Buyurur ki, bəzi insanlar ki, güman eləyirlər ha, içlərində bəzi gizli şeylər var. Ənlən yuxricallah əzğanəhum. O gizli iç yüzdə olanları çıxartmaram aşkara. Çıxarda bilmərəm, elə bilirsiniz. İç yüzdə olan gizliləri aşkara çıxardaram amma müğayət. İç yüzündə bir nəfərə kin varsa, o kini həll elə. Bir müddətdən sonra bir dənə bir vəziyyətdə, bir hadisədə görərsən nə baş verdi? Adamın dili danışmağa başladı. Görsən məsələn onu tərifləyəndə insan başlayır üz mimikasında da görünür. Başlayır onu o qədər tərifləyirsiniz onu, lap elə də deyil axı. Artıq ənlən yuxricallah əzğanəhum. Allah içindəkini çıxartdı.